Sabahınız xeyir olsun, değerli gazeteciləri. Hal-hazırda sizi İqandan Qarayıfı yanına salamlayırıq və məhsullarımızdan sizə nümayiş etdirmək istəyirik. Yeni gələn modellərimizi göstərəcəyik. Başlayaq bu şalvardan. Yəni, qara boz rəngdədir, qiyməti 29 manatdır. Ölçüləri isə 34-dən 42-yə qədərdir. Salam, hər vaxtınız xeyir. Daha sonra belə bir yeni vitrovkamız gəlibdir. Yaxından da göstərim. Qiyməti isə bu modelin 55 manatdır. Hal-hazırda filiallarımızda mövcuddur. Əcəmidə də, Qarayıbda da. Və yeni bir plaş modelimiz gəlib. Material olaraq parça materialdır. Qol hissəsi belə kəmərlidir. Öz hissəsi düyməli və cibli modeldir. Qiymət olaraq isə 46 manatlı standart ölçüdür. İncə uzun balankalar falan, yəni qolsuz yoxsa qollu modellər istəyirsiniz? Göstərərik. Və palto modellərimizdən sizə göstərmək istəyirəm. Baxın belə, oversize modelimiz qiymət 55 manatdır. Yaxından göstərim. Ön hissəsində iki cibi mövcuddur və iki düymə modeldir. Rənglərini hal-hazırda görürsünüz. Daha sonra dəstlərimizdən göstərək isə, baxın, belə bir dəstimiz var, qiymət olaraq 32 manatdır. Üçlü dəsti qeyd edəyim ki, bu modelimiz hal-hazırda qara və boz rəngi mövcuddur. Ölçü isə 36-dan 42-yə qədərdir. Və belə bir poşolu paraşüt modellərimizdən dəst olaraq yenidən gəlib bu modellər fərqli formada. Qiymət 35 manatdır. Paltarlarını göstərəcəm. Hal-hazırda bu rəngi var. Bir də belə ağlı bozlu rəngi var. Qiymət 35 manatdır. Daha sonra belə bir son modelimiz var, qiymət 45 manatdır. Hal-hazırda ağ beş və qara rəngi mövcuddur. Rənglərini göstərək isə, qiyməti 45 manatdır. Ölçüləri isə 36-dan 42-yə qədərdir, yəni standart ölçü kimi gedir. İndi hal-hazırda dəbdə olan modellərdir. Və bunun ipli forması da var, onları da göstərim sizə. Bu modellər isə 35 manatdır qiyməti. Bu modelində yenə eyni olaraq ağ, kariçinli və qara rəngi mövcuddur. Qeyd edim ki, hər iki filialımızda mövcuddur bu modellər. Və daha sonra 25 manata belə bir modelimiz var. Qara və qırmızı rəngi mövcuddur. Hal-hazırda velur materialda standart ölçü gedir. Ziyafət üçün uyğundur. Dəstlərimizdən göstərim sizə. Baxın, qısa model dəstlərimiz. Qiyməti 45 manatdır. Hal-hazırda rəngləri ilə mağazamızda mövcuddur. Ölçülər isə 36-dan 42-yə qədərdir. Qeyd edin ki, ünvanımız Qarayevdə Əli Faciyev küçəsi 40-a Bravo Marketin yanında yerləşir. Əcəmdəki filialımız Bank Respublikanın yanındadır. Baxın, bu rəngləridir. Daha sonra belə bir dəstimiz var. Qiyməti 50 manatdır. Hal-hazırda qara rəngi mövcuddur. Şalvar isə eynidir. Şalvarlardan göstərərəm. Və dəstin belə bir çizgili forması da var. Bunun tünd boz və açıq boz rəngləri var. Qiymət 65 manatdır bu modeldə. Qeyd edim ki, çox dəbli modeldir. Şalvar isə eynidir. İndirimdə yox, pencəklərdən qalmayıbdır təəssüf ki. Və bugün belə bir yeni dəst modelimiz gəlib. Qiyməti 47 manatdır. Bu köynəkdir. Yarı cins, yarı poşovoy materialdır. Və bu da şalvarıdır. Bugün gəlib bu modellərimiz. Ölçü standart olaraq gedir. Və trend olan şalvarlarımızdan yenidən gəldi bizim mağazamıza. Çünki bitmişdi, hal-hazırda yox idi.
və qiymət olaraq da 45 manatdır. Yan hissələri fərq nə ilə də gəlib? Qara rəngi də var və əsgər forması olan rəngi. Daha sonra qısa balonka deyək də, yəni balonka modeli kimi belə bir modelimiz var. Qiymət 52 manatdır. Hal-hazırda ağda belə yaşıl rəngi var, yəni xaki rəngi var. Ölçü olaraq standart ölçü gedir. Aşağı hissəsi belə manjetlidir, qolları manjetlidir. Daha sonra sizə belə bir vitrovkamızı göstərim. Qiymət 52 manatdır. Material olaraq biraz palaşılır. Materiala bənzəyir, sürüşkənliyi var. Qiyməti isə 52 manatdır, deyil elədiyim kimi. Bu modeldə standart ölçü gedir. Və kargo tipli şalvarlardan yenidən gəldi. Qiymət olaraq 39 manatdır. Qara rəngi gəlib hal-hazırda bu modelin və başqa oxşar modellər də gəlib kargo tipli cinslərimizdə mövcuddur mağazamızda. Daha sonra sizə bu modellərimizi göstərim. Hölgülü modellərimiz qiymət olaraq 20 manatdır, standart ölçüdür. Hal-hazırda mövcuddur mağazamızda rəng çeşidlərini də göstərirəm. Sizə paltolardan da göstərəcəm. Və yeni bir sarıçko modeli gəlib. Bu qısa modeldir, uzun modeldə gəlib bunun. 20 manatlı qiyməti, qara və ağ rəngi mövcuddur. Ölçü olaraq isə SML ölçüdür. Cins yubqalar var, bəli, göstərərəm onları da. Və klassik şalvar modelimiz, yəni bu köynəklə uyğunlaşdırıb giyinə bilərsiniz. İndi göstərim sizə, baxın, belə bir Zara modelinə. Yəni uyğunlaşdırıb giyinə bilərsiniz, kombin edə bilərsiniz. Şalvarın qiyməti isə 20 manatdır. Yəni qiymət olaraq sərfəli qiymətlərdir bizim mağazada. Daha sonra belə bir köynək modelimiz var. 25 manatlı qiyməti, yun materialdır. Çox yüngül materialdır, qeyd edeyim. Və cins şalvarlarımızdan, indi sevilən modellərdən düymə hissəsi belə detaylıdır, yana gedir. 35 manatlı qiymət olaraq. Və belə bir modelimiz var. Bu modelimizin qiyməti isə 30 manatlı. Trapez kimi gedir bu model. Daha sonra yun köynək modellərimizdən 20 manat olan belə bir modelimiz var. Ağ və belə xaki rəngi var, qara rəngi də mövcuddur. Və yeni gələn gödəkçə modeli deyək də belə bir modelimiz var. Qiymət olaraq 45 manatdır. Ölçü SML ölçüdür. Sev edəcək, söhbədən də baxarsınız. Daha sonra yeni gələn məhsullarımızdan sizə bu məhsulumuzu göstərəm. Çox qəşəng modeldir. Qısa gödəkçə deyək, qiymət olaraq 45 manatdır, ölçüsü S-dən XL-a qədərdir. Rənglərində göstərim sizə, boz rəngi var, xaki rəngi var və tünlü boz, qara boz rəngi var. Ağ pəncək göstərərəm. Daha sonra trenddə olan belə bir gödəkçə modelimiz hal-hazırda bizdə də var, 55 manatlı qiymət olaraq. Ölçüsü isə 36-dan 42-yə qədər. Yəni, məhsul çeşidi həqiqətən çoxdur. Yəni, bacardığım qədər bir-bir göstərirəm sizə. Və belə bir yeni modelimiz gəlib. Bilirsiniz ki, şalvalarımız dəbdədir. Üst hissəsi cinsdir. Aşağı hissəsi isə belə zərli materialdandır. 43 manatlı qiyməti. Və belə bir pəncək modelimiz gəlib, qiymət 44 manatdır, bir yanı cins, bir yanı isə parça olan modelimiz. Və paltoları demişdiniz, paltolarımızdan göstərim hal-hazırda, qısa paltolarımız. Bu model 60 manatdır qiyməti, cibləri yanlandır və bir düymədir. Ölçü 36-dan 42-yə qədər gedir. Bir çoxlarında da standart, yəni oxşar modellər var. Tam qaşlı sarıçko yoxdur hal-hazırda, yəni olanları göstərəcəm sizə.
və belə bir qara palto modelimiz qara ən çox soruşulan modeldir. Qiyməti 60 manatdır. Qol hissəsi belə detallıdır. Daha sonra kostyumum belə göstərim mən sizə bayaq göstərdiyim kostyumum 65 manatlı qiyməti belə qalır yəni əyində. Göstərəcəm cins yubqaları da. Daha sonra cins tonlarımızı hələ ki sizə göstərim, baxın. Belə bir modellərimiz var, bu modelin tünd rəngi də var, qiymət olaraq isə 75 manatdır. Tünd rəngi də mövcuddur hal-hazırda. Daha sonra varətin qisəsi fərqli olan belə bir modelimiz var. Cins ətəklərimizi sizə göstərim hal-hazırda. Baxın, dəbdə olan belə bir modelimiz qiymət olaraq 35 manatdır. Ölçüsü 36-dan 40-a qədərdir. Arxa hissəsində yarığı var. Və bunun belə bir rəngi də var. Daha sonra 19 manatı olan cins ətəklərimizi göstərim. Bu modelin də ön hissəsində yarıq var və midi qalır əyində. Belə bir fərqli modeli də var. Cins hissəsi dişdi. Və indi ən çox soruşulan modellərdən belə bir modelimiz var. 35 manatlı qiymət olaraq qara rəngi və bunun tünd rəngi də mövcuddur hal-hazırda. Qara hansı balon kondisiyası səhifəmizə atıl şəklini cilət qarada da göstərəcəyim. Tünd onları tamam göstərərəm sizə. Bu modelləri deyirsiniz, yəqin ki, dərsi türlü dollar. 29 manatdır bu modelin qiyməti, rəngləri də mövcuddur hal-hazırda. Daha sonra belə bir sumkalı olanı var. Yun donlardan bəziləri qalıb, indi hansı qalıbsa göstərəcəm. Buyurun. Daha sonra tül donun, baxın, belə bir güllü modeli də var hal-hazırda. Qiymət 35 manatdır. Və şifon modellərdən belə bir modellərimiz var. 45 manatdır qiyməti. Mən ara-ara hamısını göstərəcəm sizə, yəni vitrində və yaxud da ki, belə hamısını çalışacağım ki, göstərim. Bu modelimiz 45 manatlı qiyməti, kəmərli modeldir, şifon dondur, 36-dan 40-a qədər də ölçü. Biserli ətəyi göstərərəm. Yəni o dəstə alında dəstində, tam biserli tək ətəyi yoxdur bizdə. Dəstimizi göstərim. Baxın, belə bir modeldir. Üstü kropludur, aşağısı belə gedir. Qiymət 45 manatdır. Midi qalır yüqqası qeyd edir ki. Və bu məhsullarımızı göstərəm trikodonlardan. Qısa balonka, uzun qol yoxsa qısa qol balonka deyirsiniz siz. Bu modellərimiz, baxın, 15 manatlı qiyməti hal-hazırda mövcuddur mağazamızda standart ölçülərdir. Və bu da onu çox soruşursunuz, hal-hazırda bu rəngləri qalıbdır. Qarayıb filyanda bu rəngləri qalıb. Və onun qısa modellər də bunlardır. Və digər cins şalvarlarımızı göstərim sizə. Bu modelimizin qiyməti 50 manatdır. Fərqli qiymətlərdir. Bu modellərimiz qeyd edelim ki, aha, belə bir fərqli modelimiz qiyməti 48 manatdır. Ayaq səsi belə zamaqlı detaylıdır və digər rəngi də mövcuddur. Daha sonra belə bir kofta modelimiz var. Qollarını ayrı sala da bilərsiniz, salmaya da bilərsiniz. Qiyməti 25 manatdır və tək rəngi olaraq gəlir.
ziyafet giyimlerimizden baxın, belə bir modelimiz var. Bu modelin qiyməti 50 manatdır. Qara və yaşıl rəngi var hal-hazırda. Daha sonra baxın, döyüş bədən belə bir modelimiz var. 75 manatdır qiyməti. Və belə bir qırmızı don modelimiz. Modelimizin qiyməti 39 manatdır, 36-dan 42-yə qədərdir ölçü. Zərli kostyumları indi baxıb qeyd edirəm sizə. Belə səhifəmdə istəyir sata bilərsiniz, aydın şəkildə sizə məlumat verilsin. Belə bir donumuz var.